Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev noyabrın 26-sında Rusiya Federasiyası Silahlı Qüvvələrinin Baş Qərargah rəisi Valeri Gerasimovun rəhbərlik etdiyi nümayəndə heyətini qəbul edib. Bu barədə Azərbaycan Prezidentinin mətbuat xidməti məlumat yayıb. Nazirlər Kabinetinin aparat rəhbəri vəzifəsinə təyinat olub. Bu barədə Nazirlər Kabinetinin mətbuat xidmətinin rəhbəri İbrahim Məmmədov məlumat verib. Onun sözlərinə görə Baş nazir Əli Əsədovun sərəncamı ilə Rüfət Tofiq oğlu Məmmədov Nazirlər Kabineti aparatının rəhbəri təyin edilib. Qeyd edək ki, Rüfət Məmmədov bu təyinata dək İqtisadiyyat Nazirinin müavini vəzifəsində çalışırdı. Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazovun əmri ilə Daşkəsən rayon dövlət yol polisinə yeni rəis təyin edilib. Verilən məlumata görə əmrə əsasən polis mayoru İldırım Əliyev Daşkəsən rayon polis şöbəsinin dövlət yol polis bölməsinin rəisi təyin edilib. Yeni rəis bu vəzifəyə qədər Şəmkir rayon polis şöbəsinin şəxsi heyət üzrə köməkçisi vəzifəsində çalışıb.